أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, sabahtan yine de ağ günlerin, orucunun günleri başlayır. Yani her bir könlü isteyen Müslümandan, Müslümana haberdarlıqdır ki, sabahtan dolun aydır. Yani ayın tam daire olma günleri başlayır ki, Ərəblər ona Eyyamul Əbyad, ağ günler deyərdilər. Çünkü hemen geceler ışıqlı kesirdi deyə. Və Allahın Resulü sallallahu aleyhi ve sellem de ümməti hemen bu üç günə, yani her İslam təqviminin ayın 13-ü, 14-ü, 15-i İslam təqvimiyle, ha, Qriqoryan təqvimiyle deyil, İslam təqvimiyle her ayın 13-ü, 14-ü, 15-i oruç tutmağa sahabelerini teşvik ederdi. Ciddi şekilde teşvik ederdi. Bir neçə hadisler vardır bu barədə. Ona göre de o sabahtan başlayır. Ve her bir Müslümana haberdarlık edilir ki, unutmasın, bu fəziləti elden vermesin. Abu Hurayra radiyallahu anhu buyurur ki, Avsani xalili bi thalathin la ad'uhunna hatta amutu. صوم ثلاثة أيام من كل شهر وصلاة الضحى ونوم على الوتر رواه البخاري. Allah'ın Resulü sallallahu aleyhi ve sellem mene böyle vesiyet etti. Daha doğrusu deyir, dostum mene böyle vesiyet etti. Ey Ebu Hureyre, her ay üç gün oruç tutmağı unutma. Ve her duha namaz, her gün iki rükət duha namazını ve vitri kılmadan yatmamağı mənə tövsiye ederdi. Yani her ayın üç günü oruç tutum, her duhanı kılım. Duha gün doğduqda qılınan namazdır. Ən azı iki rükətdir. Rükəti isə çox halda da bilirsən. Və bir də vitri qılmadan yatma. İndi bu iki növü var. Vitri qılıb yatmaq da var. Vitri qılmayıb gecə yarısı qılmaq ən fəzilətlisidir. Deməli, burada üç günü Allahın Resulü sahabaya xüsusi tövsiyə etmişdir. Amma Abdullah İbn Amr İbn As radiyallahu anhuma buyurur ki, Allah'ın Resulü sallallahu aleyhi ve sellem mene buyurdu. Ve inne bi hasbika en tasumu kulli şehrin thalasata ayyamin. Fe inne leke bi kulli hasenetin aşra emsalha. Fe inne zalika siyamud dahr kulluhu. Ravahu el-Buhari. Bu hadisi de İmam Buhari 1874 sayılı ünvanda qeyd etmiştir. Burada ise Allah'ın Resulü sallallahu aleyhi ve sellem sahabaya buyurur ki, her ayda üç gün oruç tutsan, bu sana bəs eder. Çünkü her bir gününe 10 savab yazılır. Demeli, üç gün oruç tutsan, 30 gün oruç tutmuş kimi sayılacaksın. Bunu Allah'ın Resulü Abdullah İbni Amr İbni As radiyallahu anhumaya deyir. Deməli, üç gün, ağ günleri kim oruç tutursa, Allah subhanahu ta'ala mələklərə deyir, 30 gün yazın, birinə ona vurun. Deməli, sən qiyamət günü Rəbbivin huzuruna gələndə, hər ay oruç tutmuşdun. Ramazan öz yerində, Ramazandan başqa da hər ayda üç gün tutmuşdun, bütün o ayı oruç tutmuş kimi sayılmışdın. Bax sən mükafata. Ona görə də, dəyərli müsəlmanlar,
bu orucu əldən verməyək, bunu ciddi dəyərləndirək ki, qiyamət günü üzümüz ağ olsun və sevinmişlərdən olaq. Allah subhanahu taala bizim hər birimizi ömür boyu bu üç günün orucunu tutmağı müvəffəq eyləsin. Amin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.